Salam dəyərli futbol sevərlər, dəyərli Qarabağ sevərlər. Qarabağ komandası növbəti transferini reallaşdıra bilər. Dünən sizlərə məlumat vermişdik, bir neçə futbolçu ilə maraqlanır Qarabağ komandası. Bugün daha bir futbolçunun adına aydınlıq gəlib və verilən məlumatlara görə artıq bu transfer real ola bilər. Söhbət kimdən gedir? Kimdən gedir? Telmo Arkanjo'dan gedir söhbət. Artıq bu futbolçunun Qarabağın düşərgəsinə gələcəyi deyilir. Ayın 10-da bu futbolçu Qarabağın düşərgəsinə qoşulacaq və qeyd olunur ki, tibbi baxışdan keçdikdən sonra bu futbolçu ilə müqavilə bağlana bilər. Ayın 13-də və 18-də Qarabağ komandasının yoldaşlıq görüşləri var, bilirsiniz, Pagon, Rakov və Çukariçki klubları ilə. Həmin görüşlərdə Qurban Qurbanov bu futbolçuları sınamaq istəyir. Telmo Arkanjo, 21 yaşlı futbolçu, 1 metr 80 cm boya malik futbolçu. Copa Verde'lidir və Tondela klubunun, hal-hazırda Portugaliyanın Tondela klubunun üzvüdür. Tondela klubu bu futbolçuya görə Qarabağdan nə az nə çox 1,5 milyon avro tələb edir. Baxmayaraq ki, onun bazar dəyəri hal-hazırda 625 min avrodur. Amma buna səbəb həmin futbolçunun gənc olması və gələcəyə, potensiallı gənc futbolçu olması və gələcəyə ümid verməsidir. Yəqin ki, Qarabağ komandası da gələcəyə hesablanmış bu transferi etmək istəyir. Hər halda 1,5 milyona alsa belə, əgər bu futbolçu özünü doğrulda bilsə, gələcəkdə çox yüksək məbləğə də Qarabağ komandası bu futbolçunu sata bilər və yaxud onun xidmətindən faydalana bilər. Siz necə düşünürsünüz bu futbolçu Qarabağ üçün nə qədər faydalı ola bilər? Qeyd edim ki, Kadi Borges ilə eyni mövqeydə çıxış edən bir futbolçudur. Hər halda Qarabağ üçün lazımlı futbolçu olduğunu düşünürəm. Bundan əlavə qeyd etməliyəm ki, Qarabağ komandası İbrahim Əvvarcini 6 aylıq icarəyə götürmək istəyir. Yəni, ilkin verilən məlumatlara görə belə bir razılaşma əldə olunub şifahi olaraq bunun rəsmiləşdirmək qalıb hələ ki. Patrik Andraden də Qarabağda icarə əsasında və yaxud bir dəfəlik transfer olunmaqla iştirak etməsi, çıxış etməsi mümkün görünür. Qeyd edim ki, Patrik Andrade ilə yeni transfer gündəmində olan Telmo Arkanjo həm vətəndirlər, hər ikisi Copa Verde-lidir. Ola bilsin ki, bax, bu futbolçunun Qarabağa keçid etməsində elə Patrik Andrade-nin də rolu var. Moses Əltəmarin isə Qarabağa keçidində, belə deyək, vəziyyət biraz gəlizləşib. Belə ki, Nant komandası da bu futbolçunun transfer olunmasında maraqlıdır. Eyni zamanda bu futbolçuya görə daha çox kompensasiya tələb olunur. Ola bilsin ki, Qarabağ komandası hal-hazırda transfer dəyəri 2,2 milyon olan bu futbolçuna ola bilsin ki, imtina etsin yəni transferindən. Amma hələ ki, konkret bir qərar verilməyib, hələ ki, danışıqlar davam edir. Adama Diakabi barəsində dünən sizə məlumat vermişdik. Bu futbolçunun artıq Qarabağın düşərgəsində olduğunu bildirmişdik və hal-hazırda həmin futbolçu ilə müqavilənin bağlanmasının an məsələsi olduğu bildirilir. Tibbi baxışdan keçirilir və Qurban Qurbanov məşq proseslərində onun performansını izləyir, dəyərli dostlar. Ona görə qiymət verəcəklər bu futbolçuya və ondan sonra müqavilə bağlanacaq. Adama Diakabi qeyd edim ki, 6 ay klubsuz olub. Bu da yəni ki, onun performansına təsir edəcək. Ancaq Qurban Qurbanov həmişə belə futbolçuların potensialını üzə çıxartmağı bacarır. Hər halda uğurlar diləyirik. Siz nə düşünürsünüz? Sizcə Telmo Arkanjo Qarabağa gələrsə, Qarabağ üçün faydalı ola bilərmi? Fikirlərinizi şərhlər bölümündə yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun ki, bütün xəbərləri yalnız və yalnız bizdən izləyə bilərsiniz. Azərbaycanın ən aktiv kanalı İqma sizlərə xidmət edir. Hələlik.